Hola amigos, bu videoda sizlerle İspan dilinde şəxs əvəzlikləriyle tanış olacağıq. Daha sonra dikkat edeceğimiz mövzular ser, estar ve ay olacaq. Gəlin bir yerde şəxs əvəzlikləriyle başlayaq. İspan dilində yo, mən, tu, sən, onun üzerindeki vurğuya dikkat eləməyinizi istəyirəm. Çünkü eğer vurğu olmazsa tu, sənin demək olur. Yo və tu'dan bəhs eləyərkən mən və sən, özün və qarşımdakı şəxsin cinsiyyəti bəllidir. Buna görə də cins kateqoriyasından söhbət açmırıq. Lakin üçüncü şəxsinə söhbət açarsan isə bu bir növ ingilis dilindəki kimi he və she mövcuddur. Azərbaycan dilində sadəcə o deyib keçməyimizə baxmayaraq, İspan dilində o həm kişi, həm qadın cinsinə görə fərqləndirilir. Belə ki o kişi cinsində el, həmçinin üzərində vurğu var. Vurğu olmasa sadəcə artikl olaraq qəbul edərik. Lakin vurğulu el üçüncü şəxsin təkində, o, kişi cinsində, ella isə üçüncü şəxsin təkində, qadın cinsindədir və o deməkdir. Usted isə mədəni formada istifadə elədiyimiz siz müraciətinin qarşılığıdır. Adətən tanımadığımız adam olduqda, yaxud hörmət əlaməti olaraq usted istifadə edirik. Ustedi el və ella üçüncü şəxslə bir qəbildə verməyimizin səbəbi isə odur ki, feilləri gələcəkdə təsrifləndirdiyimizdə ustedlə uzlaşan feillər el və eyya kimi, yəni üçüncü şəxsin şəxs əvəzlikləri kimi uzlaşacaq. Nosotros, nosotras. Biz kişi cinsində nosotros, biz qadın cinsində nosotras. Siz kişi cinsində vosotros, siz qadın cinsində vosotras. Onlar kişi cinsində eyyos, onlar qadın cinsində eyyas. Ustedes də ustedin, yəni siz müraciətinin qarşılığının cəm formasıdır. Bir növ sizlər deyə tərcümə edə bilərik. İndi isə gəlin usul elementalla davam edelim. Verbo ser. Ser feili. İndiki zamanda məsdər formasındadır. Ser feilini bir növ tubinin İspan dilində qarşılığı kimi fikirləşə bilərsiniz. Həmsinin İspan dilində tubinin qarşılığı dedikdə estardan da bəhs eləyəcəyik. Çünki tubinin qarşılığını tək ser ödəmir. Ser məsdər formasındadır. Ser şəxslərə görə təsrifləndirilir və ser zamana görə dəyişir. Gəlin indiki zamanda şəxsə və zamana görə necə dəyişdiyinə diqqət edək. Ser feili. Yo soy, tu eres, el ella usted es. Nosotros, nosotras, somos. Vosotros, vosotras, sois. Ellos, ellas, ustedes, son. Yo soy, tú eres, él, ella, usted es. Nosotros, nosotras, somos. Vosotros, vosotras, sois. Ellos, ellas, ustedes, son. Bunu öğrenmeyi en yaxşı yolu əzbərləmək və tez-tez istifadə eləməkdir. Gəlin, ser feili nə zaman istifadə olunur, diqqət edək. Qaydalarımız. Bir nömrəli qayda. Identificar una persona o cosa. Bir şəxsi yaxud əşyanı müəyyənləşdirəndə. Həmsinin göstərəndə işarə edəndə də deyə bilərik. Esta es Rosa. Y este es Paco. Bu Rosa'dır, bu isə Paco'dur. İkinci nümunəsi. Bir diyalogdur. ¿Qué es este edificio? Bu nə binadır, bu nə binasıdır? Es un museo. Bu muzeydir. Muzeyi də müəyyənləşdirdik, muzeyi də göstərdik və şəxsləri də. İki nömrəli qayda. Profesyon, sənət, peşə bildirdiyində Daniel es médico. Daniel həkimdir. Nacionalidad, origen. 3. Pilar es española, es de Granada. Deməli, milliyyət və mənşə bildirəndə Pilar İspandır və Granadadandır. 4. Describir personas y cosas. İnsanları və əşyaları təsvir etdiyimizdə. Mi padre es alto y moreno. Mənim atam hündürdü və qarabuğdaydı. La clase de biología es muy interesante. Biologiya dərsi çox maraqlıdır. Biologiya dərsinin maraqlı olmağını təsvir elədik. 5. Posesión. Posesiónu sizə bir növ sahiblik olaraq tərcümə eləyəcəm. Las llaves son de Manolo. Açarlar Manolo'nundur. Məsələn, bu maşın mənimdir, bu maşın sənindir, bu maşın qırmızıdır, mən həkiməm, bu nə binasıdır, bunlar kimlərdirlər? Bu tip suallar verəndə ser feilindən istifadə edəcəyik. Gəlin çalışmalara bir yerdə diqqət edək. Bir nömrəli çalışma. Formar frases con el verbo ser. Deməli, ser feili ilə cümlələri quraşdırmalıyıq. Yo estudiante.
Yo, mən estudiante tələbə. Qurmalı olduğumuz cümlə mən tələbəyəm. Yo soy estudiante. Və aşağı diqqət edirik. Ellos periodista. İki nömrəli cümlə. Ellos son periodistas. Eğer hatırlayırsınızsa isimlerin cəmlənməsində bu haqda bəhs eləmişik. Xeyr xatırlamırsınızsa əvvəlki videomuzu bir daha izləməyinizi məsləhət görürük. Maria və Diseñador. Maria xanımdır. Və Diseñador'u da həmçinin qadın cinsində düzəltməliyik. Dizayner. Maria dizaynerdir. Elena profesor. Elena da xanımdır. Elena profesora olacaq. Maria es Diseñadora. Elena es Diseñadora. Profesora. Juanjo es cocinero. Sual cümləsində məsələn 7-ci cümləmizə diqqətinizi çəkmək istəyirəm. Ustes verir və fontanero verir. Deməli, sual cümləsində sadəcə serf fe'li ustedin yaxud digər şəxs əvəzliklərinin önünə keçir. Es usted fontanero? Eres tú cantante? Yaxud danışıq zamanı intonasiyayla da bunu bildirmək olar. Tu eres cantante? Sən müğənnisən? Məsələn. İki nömrəli çalışma yenə serf fe'li ilə əlaqəlidir. Bizə serf fe'lini müvafiq formada yazmağımızı istəyir. Nümunədə birinci nömrəli cümləmiz Mis padres son alemanes, pero yo soy español. Mənim valideynlərim almandır, ancaq mən ispanam. Valideynlər almandırsa necə ispan ola bilər? Bunu bir növ İspaniya vətəndaşı kimi də düşünmək olar. İkinci cümlədə Jorge y Montse. Baxın, Jorge və Montse. Onlar kim olur? O və o. Deməli, o cəmdə onlar. Mis Padres ilə Jorge y Montse üçüncü şəxsin cəmidir. Və Mis Padres kimi Jorge y Montse son de Barcelona. Üçüncü cümlə. De donde sonuna baxırıq. Vosotros. İkinci şəxsin cəmi. Siz. De donde sois vosotros. Siz haralısınız? Cavabımız nə olacaq? Biz Argentinalıyıq. Nosotros somos argentinos. Üç nömrəli tapşırığımızda bizə sənət və peşələri verir və müvafiq olaraq düzməyimizi istəyir. Abogados vəkil deməkdir, cəmdədir. Deməli, üçüncü şəxsin cəmində axtaracağıq şəxslərimizi. Enfermera tibb bacısı deməkdir. Üçüncü şəxsin təkində qadın cinsində axtaracağıq. Medikos, üçüncü şəxsin cəmi kişi cinsindədir. Həkimlər. Profesor, üçüncü şəxsin təki müəllim kişi cinsi. Pelikera, saç ustası, xanım saç ustasından söhbət gedir. Üçüncü şəxsin təkində qadın cinsindədir. Estudiantes, tələbələr, üçüncü şəxsin cəmindədir. Kişi cinsindədir. Camarero, bu zaman ofisiant üçüncü şəxsin təkində kişi cinsindədir və sekretariya katibə deməkdir üçüncü şəxsin təkindədir. Estudiantesə qayıdıram. Estudiantes tələbələr. Yenə də əvvəlki videomuza diqqət yetirməyinizi istəyirəm. Əgər tələbələrin içində sadəcə birinin oğlan olmağı onların hamısını cəmdə kişi cinsində verməyimizi problem yaratmır. Los estudiantes olaraq məsələn istifadə edə bilərik. Gəlin 4 nömrəli tapşırığa baxaq. 4 nömrəli tapşırığımız da həmçinin serf fe'linin istifadəsidir. Birinci nümunə Los diamantes son caros. Almazlar bahadırlar. Almazlar həm losla başlayıb kişi cinsindədir, həm də cəmdədir. Bu zaman sifətin uzlaşmasını yada salırıq. Caro baha deməkdir. O ilə bitib kişi cinsindədir və s ilə cəmlənib. Deməli, üçüncü şəxsin cəmindədir. Son. Ellos son caros. Los diamantesin yerinə düşünün. Bunlar almazlar nədir? Üçüncü şəxsin cəmində. Ellos son diamant, son caros. İkinci cümləmiz Kanada. Es un país. Kanada bir ölkədir. Və bir haşiyəyə daha çıxaq. Serf fe'linin sualda dedik ki, önə keçə bilər şəxs əvəzliyindən. İnkarda isə serf fe'linin önünə sadəcə no hissəciyini əlavə etməklə, bu inkar hissəciyini əlavə etməklə cümləmizi inkarda formalaşdıra bilərik. Todos los gatos no son negros. Bütün pişiklər qara deyil. Mi hermana es joven. Mənim bacım gəncdir. Mi hermana kimdir? Üçüncü şəxsin təki. Mi bolso. Mənim çantam es rojo. Qırmızıdır. Mənim çantam nədir? Yenə üçüncü şəxsin təki. Üçüncü şəxsin təki kişi cinsindədir. Mi hermana isə üçüncü şəxsin təki qadın cinsindədir. Serf fe'li qadın yaxud kişiyə görə dəyişməyəcək. Lakin şəxsə görə uzlaşacaq və gələcəkdə zamana görə fərqləndirəcək.
5 nömrəli çalışmamız yenə bizə cümlələri bölünmüş şəkildə verir və onu səliqəli, düzgün şəkildə yazmağımızı istəyir. Clase es la pequeña. La clase es pequeña. Sinif kiçikdir. İkinci nümunəmizə baxaq. Españoles no nosotros somos. Nə verir? Españoles ispanlar, no inkar hissəsi, nosotros biz, somos isə ser feilinin birinci şəxsin cəmi. Deməli nə var? Nosotros no somos españoles. Biz ispan deyilik. Üçüncü nümunə. Mexicanos, mis son abuelos. Deməli, Meksikalılar var, mənim var, birinci şəxsin cəmində. Bu haqda da danışacaq. Son xəbərlik şəkilçimizdir, serfeyli üçüncü şəxsin cəmində. Və abuelos, mənim nənə, babam, bunların cəmindir. Deməli, mis abuelos son mexicanos. Bu çalışmanı da belə edirik, digərlərini isə sizin öz öhdənizə buraxırıq. PDF versiyasını əvvəlki videolardan əldə edib, çalışmanı rahat-rahat işləməyiniz məsləhətdir. 6-cı çalışmada isə bizə rəngləri verir və ətrafınızda gördüyünüz hər hansı əşya yaxud insanlardan belə yola çıxaraq rəngləri istifadə edib, sərf elini də əlavə edə bilərsiniz. Rənglərimiz Azul Mavi Marron Qəhvəyi Verde Yaşıl Rojo Qırmızı, amarillo, sarı, blanco, ağ, negro, qara, rosa, çəhrayı, pink. Məsələnin nümunəmizdə burada las sillas son marrones, stullar qəhvəyi rənglədir. Gəlin indi isə növbəti dərsimizdə keçid alaq, estardan və ay feillərindən bəhs eləyək. Estar və ser. Öncəliklə gəlin şəxslərə görə estar feili də ser feili kimi şəxsə görə təsriflənəcək və zamana görə dəyişəcək. Estar indiki zamanda. Estar da həmçinin bir növ tubinin ispan dilində qarşılığıdır. İkinci qarşılığı. Bəs niyə iki dənə var? Bu haqda ardıca sizə izah eləyəcək. Yo estoy, tu estás. Anın üzərindəki vurğuya diqqət edin, yazıda şərtimizdir. El, ella, usted, está, nosotros estamos, vosotros estáis, ellos, ellas, ustedes están. Estoy, estás, está. Estamos, estáis, están. Estarı nə zaman istifadə edirik? Lugar, yer bildirəndə. Las llaves están en la mesa. Baxın, daha öncə danışanda posesyon, mənsubluq bildirəndə las llaves son de Manolo. Manolo'nun olduğunu bildirəndə açarlar Manolo'nun dur dedikdə biz ser feilini istifadə elədik. Ancaq açarların yerini bildirəndə açarlar haradadır? Las llaves están en la mesa. Açarlar stolun üzərindədir. Stoldadır. Daha sonra insanların yerini bildiririk. Está tu madre en casa? Sənin anan evdədir. Yenə estanın üzərindəki ayə diqqət eləyin, çünki bu ay olmasa, bu sadəcə işarə vəzliyi olacaq. İşarə vəzliklərini gələcək kesəcəyik və burada vurğulu vurğusuz estaların fərqini də adın şəkildə izah eləyəcəyik. Ancaq bugünkü mövzumuz estar feilidir. Está tu madre en casa? Sənin anan evdədir. Yenə yer bildirdi. Condición o estado variable. Condición o estado variable. Deməli, dəyişkən durum şərait olduqda. Məsələn, Carlos está enfermo. Carlos xəstədir. Carlos hal-hazırda xəstədir və daha sonra isə bu Carlos sağala bilər. Bunun xəstəliyi müvəqqəti xarakter daşıyır. Dəyişkəndir. Buna görə serlə vermirik. Carlos es enfermo desək, Carlos anadan gəlmə xəstədir və xəstə olaraq da davam edəcək deməkdir. Amma Carlos está enfermo. Mi marido ahora está más delgado. Zəhmət olmasa diqqət eləyək. Ahora indi deməkdir. Zaman zərfimizdir. Está más delgado. Mənim həyat yoldaşım, ərim, indi daha da arıqdır. Delgado arıq deməkdir. Baxın, normalda birini təsvir eləsək, deskripsiyonlarda daha öncə ser feilini istifadə elədik. Əgər birini, məsələn, fiziki olaraq təsvir eləyiriksə, deyəcəyik ki, məsələn, mi marido es delgado, moreno, alto. Ancaq biz burada zəhv görürük və tərcümədə də məntiqi olaraq bir fərq var.
Hal-hazırda daha da arıqdır. Deməli, onun həyat yoldaşı, bu Mimarido dediyi, bəlkə də dietadadır və arıqlamaq prosesindədir. Buna görə daha da arıqlayır və bu dəyişən durumdur. Tu habitación está sucia. Sənin otağın çirklidir. Otağını təmizləyəcəksən və bu durum aradan qalxacaq. Bu durum dəyişəcək. Dəyişən durum olduqda, müvəqqəti olduqda esrar istifadə edirik. Lakin daimi olduqda isə biz istifadə edəndə sərf elini istifadə edirik. Məsələn, biz İspan dilində kimsə çordur, çardır yaxud bu kimi desək, onda sərf elini veririk. Bunlar bir növ uzun müddətli bir prosesdir. Ona görə də sərf elindən istifadə eləyə bilirik. Lakin dəyişən durumu olduqda isə estar fiilindən istifadə eləyəcəyik. Yer bildirdikdə həmçinin estar deyəcəyik. Gəlin ser və estarın nümunələrinə də diqqət eləyək. Keçək estara. Burada estarla bir nümunəmiz var. Complete con la persona correcta del verbo estar. Şəxslərə görə sadəcə təsrifləndirməyimizi istəyir. Yo estoy. Ustedes están. Üçüncü şəxsin cəmi kimidir. Usted y yo. Siz və mən. Siz və mən birlikdə nə oluruq? Biz. Usted y yo estamos. Ella está, vosotros estáis, nosotros estamos, él está, tú estás. Ricardo ve men, Ricardo y yo. Yine biz oluruq. Estamos. Tu hermana y tú. Senin bacın ve sen. Ne olur? Siz olur. Ona göre estáis. Ellos y yo. Onlar ve men yine biz oluruq. Onda ne deyirik? Nosotros estamos. Ellos y yo estamos. Estarın lugarla bağlı çalışması, yəni yer bildirməsi ilə bağlı nümunəmiz. Oye, ¿dónde está mi abrigo? Qulaq as, mənim bax, yaxud eşit, mənim paltom hardadır? Paltonun harada olmağı, yer bildirməyi. İkinci çalışmamız. Los domingos normalmente yo. Deməli, bazar günləri adətən mən estoy en casa. Adətən bazar günləri mən evdə oluram. Ana, ¿dónde Están mis llaves? Buradaki estar mis llaves ilə uzlaşmalıdır. Yəni açarlar hardadırlar? Juan en casa. Dördüncü nümunə. Está Juan en casa? Juan está en casa. Juan evdədir? Bəli, Juan evdədir. Estarın çalışmalarından bu qədər fikirləşirəm ki, kifayət eləyir. Çünki estar yer bildirdi və dəyişən durum bildirdi. Daha sonra isə estardan sonra I fiilinə diqqət eləməyimizi istəyirəm. I ingilis dilindəki deriz deranın bir növ vardır. Var sözünün ispan dilindəki qarşılığıdır. Hay un libro, bir kitab var. Hay unos libros, bir neçə kitab var. Gəlin I-ın nə zaman istifadə olunduğuna diqqət eləyək. Bir nömrəli qayda. Parablar de la existencia, uno de personas, animales, lugares y objetos. Deməli, əşyaların, insanların, heyvanların, yerlərin mövcudluğundan yaxud mövcud olmamasından bəhs eləyəndə I fiilini, I-ı istifadə edirik. Hay alguna farmacia por aquí cerca? Buralarda yaxınlıqda hər hansısa bir aptek var. Si quieres tomar algo, hay cervezas en la nevera. Eğer nə isə içmək istəsən, soyuducuda pivələr var. No hay leche para todos. Hər kəsə süd yoxdur. Yəni, hər kəsə çatacaq qədər süd yoxdur. Mira, ahí hay un cajero automático. Bax, orada bir deməli ATM var. Cajero automático ATM. İki nömrəli qaydamız. Con ay a los nombres nunca les pueden acompañar los artículos el, la, los, las. Deməli, el, la, los, las artiklımız heç vaxt ayla istifadə olunmur. En mi barrio hay parque. Hay un parque de diyebiliriz. En mi barrio hay parques. Mənim həyətimdə park var, bizim həyətimizdə parklar var. Mənim həyətimdə parklar var. Heç zaman və heç zaman ay gördüysə orada el-la, los-las artikllarından qətiyyən və qətiyyən istifadə etmirik. Ay və estar. Bir digər fərqimiz estarla, məsələn, la casa es grande serlə verə bilirik. Məsələn, las llaves están en la mesa yenə istifadə olunur, ancaq abi ay feliyinə aynən istifadə eləyə bilmirik. Ay estar.
Con I a los nombres nunca les pueden acompañar los posesivos. Mi, mis, tú, tus, sus, nuestros, nuestras, vuestros, vuestras. Con estar, sí. Deməli, estarla şəxs əvəzlikləri yiyəli halda istifadə oluna bilər. Ancaq I qətiyyən. Məsələn, mənim dostum var. O artıq sahib olmaq, to have, tenir tam başqa bir feildir. I, mi, amiga mümkün deyil. Incorrecto. Səhv sayılır. Esta mi amiga. Mənim bu estarla verəcəyik. Estarla mümkündür. Ancaq aynan verə bilmərik. Məsələn, yenidən bir növ daha da rahat olmağı məqsədilə sizə bir izah daha vermək istəyirəm. Belə ki, məsələn, əgər açarlar stolun üzərindədir deyiriksə, las llaves, özür istəyirəm, qadın cinsindədir. Las llaves están en la mesa deyirik. Stolun üzərində açarlar var deyiriksə, onda hay llaves en la mesa. Deməli, əgər deyiriksə, məsələn, El libro está en la mesa. Bu kitab masanın üzərindədir. Yaxud deyə bilərik, Hay un libro en la mesa. Tərcümədə də məntiqi olaraq fərqlənir. Açarlar stolun üzərindədir. Bu yer bildirdi. Estar istifadə etdik. Stolun üzərində açar var mövcudluğundan danışırıq. Bu zaman isə hay istifadə edəcəyik. Hay muchos niños, hay un libro. Burada ləçəkli olan gülə diqqət eləyək. Necə istifadə olunur, necə istifadə olunmur. Hay muchos niños, hay flores, mucha gente, unos libros, pan. Deməli, heç birində la, el, los artiklı olmadı. Baxın, aşağıda düşən ləçəklər bizim düşən artikllarımızdır. Yenidən çalışmalara. Deməli, bizim üçün burada diqqət eləyəcəyimiz çalışmamız olacaq 5 nömrəli çalışma. Çünki estar, ay və estar üçünü verir bizə. Estan üçüncü şəxsin cəmində estar, üçüncü şəxsin təkində estar və ay. Ay flores en el jarrón. Bunu necə müəyyənləşdirdik? Çünki artikl yoxdur. Avtomatik olaraq bunu verə bilərik. Jarrón dipçək və Flores güllər deməkdir. Deməli, dipçəkdə gül var. Estanla versək, məsələn, Están los libros. Están niños olmaz. Están mis pantalones olar. Lap aşağıda var. Estayla təkdə olanları axtaracağıq. Esta mi madre axtaracağıq. Esta daha sonra təkdə axtara bilərik. La biblioteca. Digərləri isə Están Flores dedik. Məsələn, Están los libros. Los libros. En tu armario ola estanteria. En tu en la estanteria. Sənin kitab rəfində kitablar var. Armario isə şkaf deməkdir və orada paltarları axtarmağımız daha məntiqli olar. 6-cı nömrəli çalışmamız. Complete las frases con hay, está y están. Yenə hay, está olaraq fərqləndirməyimizi istəyir. Daha uyğun olanını yazmalıyıq. Nümunədə ejemplo 1. Donde están mis llaves? Mənim açarlarım hardadır? İkinci nümunə. No hay dinero para el pan. Çörək üçün pul yoxdur. Üçüncü çalışmaya diqqət eləyək. Üçüncü cümləmizə. Perdone. Baxın, un artikli var. Un artikli varsa birbaşa olaraq mən ay fikirləşə bilərəm. Hay un barco, banco por aquí cerca. Burada yaxınlıqda bir bank var. Sí. Hay uno en la calle mayor. Bəli. Biri Mayor küçəsində var. Yaxud deyə bilərik ki, məsələn, bankın yerini göstərsəydik, onda deyərdik El banco está en la calle. Amma bu biz onun mövcudluğundan bəhs edirik. Buna görə də Hay uno en la calle mayor olaraq deyəcəyik. 13 nömrəli çalışmaya diqqət eləyək. Yenə un artiklini, un qeyri-müəyyənlik artiklini gördüm. Ona görə diqqətimi çəkdi. Donde hay un garaje. Harda bir garaj var? 12-də baxın, el artiklı var. Donde está el taller de coches de Pepe? Çünki el taller emalatxanadır və təkdədir. Növbəti dərslərimiz üçün kanalımıza abunə olmağı və bildirimləri açmağı unutmayın.